Kanal 13-ə müraciət edən Qorxmaz Əliyev deyir ki, Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasedicisi olub. Hazırda təqaüddədir. Xüsusi müxbirimiz Teymur Kərimovla həm söhbət olan Qorxmaz Əliyev iddia edir ki, xidmətin sabiq rəisi general-mayor Cahangir Quliyev onun barəsində saxta cinayət işi açdırıb. Mən Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasedicisi olmuşam. Hal-hazırda təqaüddəyəm. Hərbi xidmət dövründə xidməti vəzifələrimi icrası zamanı xəsarət aldığıma görə və xidmətdən yararsız kimi təqaüdə çıxarılmışam. Və ondan öncə xidmət dövrümdə xidmət rəisi, sabiq xidmət rəisi general-mayor Cahangir Qulamov tərəfindən Bakı hərbi prokurorlu İmran Əhmədovla əlbir olaraq mənim uğurlarımı cənab nazir qarşısında olan hörmətimi, nüfuzumu sarsıtmaq üçün mənə saxta cinayət işini yıxdılar və mən bu cinayət işində iştirak etməmişəm. Buna baxmayaraq yalancı şahidləri üzümə durğuzaraq 330.1 cinayət işi ilə məhkum edib Bakı hərbi məhkəməsinə göndərdilər. Bakı hərbi məhkəməsi saxta cinayət işini görüb və dövlət ittihamçısı müstəntiqin mövqeyini qorumaqdan ötürü və mənim günahımın olmadığına görə 62.1 maddəsini tətbiq edərək mənim 1000 manat məbləğində cərimə etdi. Oradan biz apellyasiya şikayəti verdik tərəfimizdən. Apellyasiya şikayəti qüvvəsində qaldı. Tərəfimizdən yenidən kassasiya şikayəti verdik. Kassasiya şikayəti ləğv olunaraq yenidən apellyasiya qaydasında baxılması üçün Bakı Apellyasiya Məhkəməsinə göndərildi. Lakin 7 ay istintaqla, çarpaz dindirmələrlə istintaq məhkəmə keçirilsə də, mənə qarşı olan saxta sübutlar öz təsdiqini tapmasa da, dırnaqarası zərər çəkmişin yenidən ədalətsiz qərarla yenə qarşı-qarşıya qalıb, hökum qüvvəsində qaldı. Biz yenidən ikinci dəfədir ki, kassasiya şikayəti vermişik və hal-hazırda da baş prokurorun qəbuluna gəlmişik ki, dövlət ittihamçısı saxta ittihamı müdafiə edir və ondan əl çəkmir. Və biz indi hazırlaşırıq kassasiya şikayətində də bəraət almasaq Ali Məhkəmədə, biz hazırlaşıb Avropa İnsan Hüquqları Məhkəməsinə verəcəyik və biz bunların yerinə utanırıq ki, biz bunlar utanmalıdır əslində. Biz utanırıq ki, bizim dövlətimizin dəyərləri, sütunları bu 4 nəfər şəxsiyyətdən ibarətdirmir. Yoxsa bizim qanunlardan ibarətdir, konstitusiyamızdan ibarətdir, cinayət məcəllələrindən ibarətdir. Yəni bizim dəyərlər bugünkü gün bunlarla ölçülməlidir. Dövlətin yəni qanunları ilə. Amma biz bugünkü gün dəyərləri 4 nəfəri veririk. 4 nəfəri biz görə biz Avropa İnsan Hüquqları Məhkəməsinə veririk. Amma bizi qoymur. Bax bunu dağıdır. Niyə qoymur? Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.